Yeni dərs ilinin başlamasına artıq 2 gün qalıb. Hər il olduğu kimi bu ildə Azərbaycanda minlərlə uşaq məktəbə gedəcək. Onların təhlükəsizliyini təmin etmək isə ən vacib işdir. Bu səbəblə də Respublikada sentyabrın 10-undan etibarən başlayan və oktyabrın 10-una kimi davam edəcək Diqqət Uşaqlar Təhlükəsizlik ayına start verilib. Elə Şəkidə də təhlükəsizlik aylığı çərçivəsində marifləndirici tədbirlər həyata keçirilir. Rayon daxilində sakinlərə təhlükəsizlik aylığı barədə məlumat verilir. Şəki Dövlət Yol Polisi Bölməsinin əməkdaşları mütəmadi olaraq sürücü və piyadalara onların vəzifələrini izah edən və qaydaların yazıldığı məlumat vərəqələri bukletlər paylayırlar. Yol polisi əməkdaşları tərəfindən təhlükəsizlik qaydaları sürücü və piyadalara geniş şəkildə izah edilir. Küçə və yollarda hərəkətin intensivliyinin yüksələcəyini nəzərə alaraq bütün hərəkət iştirakçılarına, həm sürücülərə, həm də piyadalara müraciət edirik ki, aylıq ərəfəsində daha diqqətli olsunlar, yol hərəkət qaydalarına əməl etsinlər ki, xoşagəlməz hallar, yol nəqliyyat hadisələri baş verməsin.